Salam, hər vaxt xeyir kanal izləyiciləri. Xırdalan şəhərində 596 avtobus dayanacağına yaxın belə bir 3 otaqlı həyət ev satılır. Biz hazırda evin həyətindəyik. Bir dənə maşın rahat girir. Ehtiyatsız su çəni var. Həyət daşla döşənib, yəni trapı var. Beş daş hündürlüyündə tikilib. Daxil olur evin içərisinə. Və sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura mətbəxidir. Yəni kombisi var. Ev iki daşdan tikilib. Bura uşaq otağıdır. Bura qonaq otağıdır. Bura yataq otağıdır. Tam kupçalıdır, paket kupçadır. İpotekaya da gedir. Son qiyməti 86 min AZN-dir. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.